Salam, Neftqaz ölkəsinin Ağac Yalavac sakinləri. Salamatsınızmı, deyə soruşmuram. 27 ildir başınızın üzərində Rusun Demokul qılıncı əstirilir. Əziklik psixologiyası və iqtidar tərəfindən Moskvanın qorxu kabusu ilə böyüdülən xalqsız. Bilirəm, bildiyim təkcə bunlardırmı? Əsla və əsla yox. Kanal 12 izləyirsiniz. Bugünkü buraxılışımızda 22 yaşlı oğluna şirkətlər üzərinə şirkətlər açan və al bu sənin deyib qoluna 2 milyon manatlıq saat taxan, qiyməti 12 milyon olan dəbdəbəli, 40 otaqlı, 3 mərtəbəli hökmdarlar kimi böyük lüks sarayda yaşayan dövlət məmuru Salih Məmmədovdan danışacağıq. Bakıdan Londona, Tərtərdən Avstriyaya, Nabrandan İstanbula, Qaxdan Şəkiyə və Qubuya qədər nəhəng mülkləri olan yepyekə əzəmətli məmurdur o. Məmmədov elə-belə adam deyil, saraylarda yaşayan, varidatı ölkələri aşan pullu kişilərdəndir. Ayağını bastığı yerlərə sahiblənib, dollar səpəliyən elə məmurdur ki, asfaltdan betondan çörək çıxaran adamdır. Dəyərli seyircilər, sizdən önəmli bir xahişimiz olacaq ki, mütləq və mütləq şəkildə verilişimizi sonuna can izləyəsiniz və elə bu anda bəyənəsiniz. Verilişi bəyənib kanal 12-ə abunə olmaqla xalqın kanalına dəstək ola və gerçəkləri daha çox insanın görməsinə yardımcı ola bilərsiniz. Dönürəm mövzumuza, qaldığımız yerdən davam etməyə. Bəli, bəli, tam da 63. Təqaüd yaşında olsa da vəzifəsində ilişib qalan yollar kralı, biznesmen, mühəndis, inşaatçı, baş asfaltçı və yüksək kresloda yerləşən Azərbaycan Avtomobil Yolları Dəmir Yolu Agentliyinin Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin, yəni AIDA-nın sədri Məmmədov Salihdən danışacaq, yəni MISI-dan. Yox, yox, MISI deyərkən mısmaq fikrimiz yoxdur. Gerçəkləri deyib, xalqa doğrularaq çatdırırıq. Öz hüquqi peşə borcumuzu yerinə yetiririk. Öncədən deyim ki, əməlləri və daşıdığı milyonları ilə Salih bəy heç də əməl Salih adam deyilmiş. Əməlləri Salih olmayanları orada özün kimi üryan görərsən, deyirdi xalqımız yolunda. Cavanca öldürülən Mikail Müşfiqimiz. Gəlin görək, yoldaş Məmmədovu biz necə? Üryan görəcəyik ya başqa cür? Beləliklə, efirdə bumerang verilişi, studiyada isə Arzu Sayadoğludur. Kanal 12 izləyirsiniz. Neftqaz ölkəsinin kasıb sakinləri, siyasətin deyil, ictimaiyyətin kanalı olan Kanal 12-ə hələ də abunə deyilsinizsə, özünüzü gerçəklərdən məhrum etmisiniz. Demək ki, gecikmədən bizə abunə olaraq xalq üçün haqq yolunda gerçəklərə doğru bizimlə yürüyə bilərsiniz. Uca millətimiz, gerçəkləri eşitmək hər kəsin haqqıdır. Hə, 58 yaşında qoy bir diplomunda olsun. Deyərcəsinə Bakı Dövlət Universitetinin Hüquqşünaslıq Fakültəsini bitirən ölkənin baş yolçusu Salih bəy. Yanlış eşitmədiniz. 58 yaşlı universitet tələbəsi. Necə səslənir sizin üçün? 58 demişkən, yolları indeks olaraq M və R hərfləri ilə adlandıran Salih bəyin qurumunun nəzarətində sən demə tam da 58 rayonlar arası yerli, 8 dənə isə digər dövlətlərlə əlaqəmizi quran, yəni regionlar və ölkə önəmli avtomobil yolları var. Bütövlükdə 66. Baş yolçumuz Salih Məmmədov, yəni SM, Sənayi və Mülki Tikinti Fakültəsini bitirib Azərbaycan İnşaat Mühəndisləri İnstitutunda. Tələbəliyi 1980-ci illərə dənk gəlir. Nə qəribədir ki, avtomobil yolları müdürünün vəzifə adlı yol əhvalatı elə yol əhvalatı filminin çəkindiyi illərə təsadüf edir, yəni 1980-ci illərə. Ay cəmat, xəbəriniz olsun ki, milləti yolsuz buraxan, özü isə yolsuzluq adlı rüşvətə bulaşan yoldaş Məmmədov hap-hazırca biznesmen imiş. Reportun məlumatına görə 13.300-dən artıq işçisi olan Salih bəyin işçilərinin əmək haqqı 60 milyona yaxındır, yəni illik olaraq. Müzakirələrimiz kiminsə nəyi alması deyil. İşə düzəlməsində şəffaflıq və burada idarə ilə bağlı mətbuatda yazılanlara diqqət çəkməkdir istəyimiz. Təkcə ötən ilin əvvəlində AIDA-nın işçilərə 4.353.101 manat əmək haqqı üzrə borc qalığı qalıb. Eyni mətbuat, yəni report bu barədə yazır. Qısa zamanda özünə böyük biznes imperiyası quran
Ayda başçısı Yoldaş Məmmədovun Varidat Səltənətini eşitdikcə, əminəm ki, heyfislənib Ayda deməyəcəksiniz. Bibi Heybətdə və şəhərin digər yerlərində böyük sarayları olan Salih bəy özünü əsl hökmdar sanıb saraylara layiq bilir kəndisini. Biləsiniz ki, adının anlamı yetkisi və haqqı olan, həmçinin gözəl, uyğun, yaraşan mənasını verən Salih bəy heç də adına və qanuna uyğun yaraşan əməllər törətməyib. Necəmi? Bakıda mühəndis, Londonda isə biznesmen olan milyonçu məmurumuz çoxlu sayda mülklərə, şirkətə, əmlaklara, biznes səltənətinə və milyonlara sahib imiş. Bu barədə BBC, Yeni Avaz, PIA Az, Yeni Sabah, Media TV kimi media qurumları və tanınmış araşdırmacı jurnalist Cavanşir Həsənli yazır. Millətə yol çəkmək yerinə dağ çəkən, salihsiz olan Məmmədovun çəkdiyi bərbat yollar səbəbindən hər gün ölkə coğrafiyasında çoxlu sayda insanlarımız can verərək həyatdan qopur, əllərini, ayaqlarını itirərək şikəst qalır. Ürək ağrısı ilə də bildirim ki, Salih bəy isə cibim də olsun, milyonlar mənim olsun, xülyaları ilə büdcədən yaşılları, dollarları silməklə məşğuldur. Az qala biz jurnalistlər elə həftə olmur ki, filan yerdə yol çöktü deyə xəbər yayımlamayaq. Özü də turistlərin ən çox gəldiyi Bakımızın mərkəzində. Bayılından nəsimizinə qədər adamın yol təfəkkürü yolmaqla ayarlanıbmış. Ey cəmaat, xəbəriniz olsun ki, yol müdürümüz olan baş yolçunun dırnaq arası əməyi sayəsində son 4,5 ildə 10 mindən artıq insan yollarda zərər çəkib, yəni can verib və ya xəsarətlər alıb. 10 min insan! Ermənilərlə sözdə sülh adlandırdığımız bu 26 ildə 12-13 min insan etkimiz olub. Ancaq Salih bəyin cəmi 4 il yarımlıq fəaliyyəti ərzində bunu bu rəqəmi doldurmaq mümkün olub. Yəni yetib. İndi sizə sual edirəm, 26 illik vəzifədə qalsa sizcə bu xalqa Salih bəy kimi məmurların mı daha çox zərbəsi dəyəcək, ya ermənilərin mi? Mütləq bu suala öz fikirlərinizi bildirin, lütfən. Salih bəyin vəzifədə daha çox qalması sos deyə həyəcan siqnalını və təbilini özü çalır. İnsanları yaşatmaqdansa öldürməyə səbəb olan Yoldaş Məmmədov ümidvarıq ki, vəzifəsinin məsuliyyətini duyacaq və dərk edəcək. Çünki az öncə sadaladığım rəqəmlər və ölümlər onun həbsinə belə səbəb olacaq qədər balaca ölkəmiz üçün ciddi rəqəmlərdir və yolların bərbad olması isə artıq hər kəsin bildiyi bir gerçəklikdir. Son 4,5 ildə onun rəhbəri olduğu dönəmlərdə ölkəmizdə 7400-dən artıq yol qəzası gerçəkləşib. 2015-ci ilin son ayından bu yana baş yolçu Məmmədovun Yollar Agentliyinə sədr təyin edilməsindən sonra onun çəkdirdiyi bərbad, keyfiyyətsiz yollar səbəbindən insanlarımız qan itirərək həlak olur, balalarımız şikəst qalır. Nə deyirdi çox sevdiyim Hüseyin Cavid Əfəndi? Kəssə hər kəs tökülən qan izini, qurtaran dahi odur yer üzünü. Yox, kimizə dahi adlandırmaq fikrim yoxdur. Bizim məmurların çoxsu qan tökülməsini kəsməyi deyil, baş kəsməyi yaxşı bilir. Bir də işçilərin maaşını. Mövzuya dönərsək, elə həm də rüşvətlə sürücülük vəsiqəsi verənlərin də, aidiyyatı qurumların da az öncə bildirdiyimiz insan ölümlərinə səbəb olmaqda cinayət suçları var. Təbii ki, onları da unutmuruq. Onun Salih bəyin Azərbaycan xalqına xidməti bundan ibarət olub. Salih adlı bəyin çəkdirdiyi yolların bərbadlığı bu yaxınlarda Bayılda, Nəsimidə və Yeni Olimpiya stadionunun yanında çökənlər kimi örnəklərini görürük. Buraya bölgələrimizdə olanları da artırsaq, acı mənzərə və Yoldaş Məmmədovun mənfi öz fəaliyyəti üzə çıxar. Büdcə sehirbazı olan Salih bəy fantomas məmurlardandır desə yanılmarıq sanıram. 14 ildir ki, jurnalistikaya ayaq basmışam. Adamın nə zamansa öz istəyi ilə jurnalistləri dəvət edib xalqımız üçün mətbuat konfransı keçirdiyini görmədim. Müsahibələrinə gəlincə isə onların sayı nadirlik baxımından qırmızı kitaba düşəcək qədər azdır. Yollar dünyada çoxdur, sayı hesabı yoxdur, yaltaq yolu, var yolu, gerçəklər və dağ yolu, tənqidə dustaq yolu, bir yol var ki dünyada, onu getmirsən hədər, namus və qeyrət yolu, o yol, bu millət yolu. Bu da mənim sizə balaca improvizəm. Bu millət uca millətdir.
Avropanı faşistlərə dar edən Mehdi Hüseynzadəni, Siyanovun başını bədəndən ayıran Hüseynqulu xanın nəsillərini, Qarabağı ermənilərə dar edən mübarizi yetişdirən xalqdır. O mübariz ki, Amerikalılar mübarizin qəhrəmanlığını ancaq Terminator adlandırdıqları filmlərdə görə biliblər. Rusiya prezidenti qanıçan Putini belə heyrətə salaraq özündən danışdırmağa məhkum etmişdi mübarizimiz. Demişdim, bir daha təkrarlayıram. Bu millət üçün ölməyə və öldürməyə dəyər. Çünki dərisi soyulsa da son anında belə əqidəsindən dönməyən, özünü günəşə bənzədən Nəsimisinin adını 500 ildir gələ-gələ ədəbiyyatına salıb, öz mücahidi kimi sevdirərək övladlarına, nəsillərdən nəsillərə öyrədir bu millət. Qolları doğransa da əsarətə düşmək istəməyən, 30 il usanmadan, yorulmadan ərəb işğalına dirənən Babəki isə öz balası kimi tarixinə daxil edən millətdir bu millət. Qul kimi satılsa da bu millətə hökumdarlıq yaraşar ədası ilə sonradan bir dövlət quraraq ölkəsini dirçəldən Eldənizləri, 23 yaşında Amudəryadan Fərat çayına qədər milyonlarla kvadrat kilometrlik ərazini idarə edə biləcək İsmaili yetişdirən millətdir bu millət. O millət ki, 677 illik Şirvanşahlar dövlətini ayaqda tutaraq öz tarixi gücünü dünyaya göstərib. 14 il susuz qalsa da təslim olmadan Əlincədə, Təbrizdə və Gəncədə dirənmiş, ancaq qətiyyən imperiya caynaqlarında vassallığa girmək istəməmişdi bu millət. Boyun əyməyi özünə yaraşdırmayan bir millət ki biz. O millət ki, Nadir Şah ilə Hindistanlara qədər gedib çıxmış, 30 il Babəki ilə Ərəb işğalına dirənmiş, Səttar xanı ilə Fars zülmünə boyun əyməmiş bir millət ki biz. Rus zindanlarında olmazın işkəncələrinə məruz qalsa da, milləti üçün böyük bir ölkə quraraq, böyük bir xalqı Sovet əsarətindən qurtaran və bütün varlığı və bütün varlığımla qəlbimdə hiss etdiyim elçibəylər yurdudur bu yurd. Uca və türk yurdu. Saysan bitərmi? Əlbəttə ki, bitməz. Xəzərin dibi millət yolu gedən ədiblərimizin sümükləri, belində samavar bağlanaraq işkəncələrlə öldürülən milli insanlarımızın cəsədləri ilə doludur. Sustuq mu? Davamı kəsildi mi? Əsla və əsla. Tariximizi millətə anlatmaq bizim peşə borcumuzdur. Ancaq təəssüf ki, içimizdə Salih Məmmədovlar da çıxır. Millətin cibinə, büdcəsinə, həyatına qəsd edirlər. Ölkənin avtomobil yollarını Xındırıstana çevirən yoldaş Məmmədovun yol mədəniyyətdir anlayışını yanlışlıqla mədəniyyəti bilib, öz səltənətinin peşi ilə qoşub. Axı, mədəniyyət anlayışını düzgün anlasaydı, bugün quyu kimi kələkötür çuxurlu yollarla getməyə məcbur qalmazdıq. Şəhərdə avtobusa, avtomobilə mindinsə, ləngər vurduğun yollarda özünü gəmidəymiş kimi hiss edirsən. Bugünkü yollar onun əsəri, biz isə bu yolların üzərində hərəkət edən onun əsiri halına gəlmişik. Mühəndisliyi bitirən baş inşaatçı bizə inşaatı ilə atıb desək, yanılmaram. Əminəm ki, Dövlət Komissiyası tərəfindən dolğun araşdırılma aparılsa, salınan yollarda betonun, qumun, çınqılın, suyun, sementin tərkibində miqdarında nə qədər əksiklikler üzə çıxacaq. Hələ mən, yolların bir andaca çökməsi bir yana, zəlzələlərə, ağır tonnajlı avtomobillərə davamlılığını, üzərində salınmalı olan tramplin sıçrama sədlərinin salınmamasını soruşmuram. Adam 5 ildir vəzifədədir, bircə dəfə xalqın qarşısına çıxıb, çeşidləndirmə və təsnifatı üzrə nə qədər ölkə yerli önəm daşıyan yol var, əsas ağır tonnajlı yolların olması və ümumilikdə ölkə və bölgəsəl önəmli yollardakı güvənliyin təmini ilə bağlı özünü məhsul bilib açıqlama verməyib. Bircə dəfə dünyaya anlatmayıb ki, ey Avropa, dünya ermənilərinin hücum etdiyi Tovuzdan İpək yolu, qışda evinizdə qazınızı yandırdığınız enerji yolu keçir. Tovuza edilən erməni saldırısı başarılı olsa, qışda evinizdə soyuqdan donmalı olacaqsınız. Bizim torpaqlarımızı, sizin isə isti otaqlarda rahat yaşayışınızı əllərinizdən alacaq. Bu yüzdən İraq haylar, bunun üçün isə Ayda sədri Londonda şirkətlər açıb özünü Ayda deyil, millətin yanında hiss etsin gərək. Yollara nəzarət etmək, iqtisadiyyata, ticarətə,
daşınmalara, sənayiyə, turizmə çıxış deməkdir. Söz sahibi olmaq, beynəlxalq münasibətlərdə yeni paradigmalar yaratmaq, ilişkilər müstəvisində böyük gücləri özündən asılı hala salıb hesablaşdırmaq kimi önəmli bir rolu var. Ayrıca, ölkənin çiçəklənməsi, coğrafi gediş-gəlişlərinin iqtisadi, siyasi əlaqələrin yaranması deməkdir, strateji və önəmli yollara sahib olmaq. Salih bəyi məsuliyyətli edən həm də Azərbaycanımızın indiki iki qitənin mərkəzində qapı rolu oynaması geostrateji nöqtədə yerləşməsidir. Bu strateji üstünlüyü geopolitik siyasətə və qatqılara, qazanımlara çevirmək olar. Əməli salih olmayan adam bircə dəfə xalqa çıxıb texnikaları, yəni yol texnikalarını, imzalanan sözləşmələri, onların niyə önəmli olması, çeşidləri haqqında bilgi və izahat verməyib xalqa. Aydanın dövlət yol təsərrüfatında rolu, iqtisadiyyata, sənayeyə, turizmə qatqısı nə qədər olub? Bilinmir. Bütün növ yollar üzrə daşınmalarda Aydanın payı nə qədərdir? Ölkə olaraq avtomobil yollarının keyfiyyəti baxımından dünyada neçənci sıradayıq? Heç bir izahat yoxdur. Keçək Məmmədovlar ailəsinin bitib tükənməyən çox milyonluq sərvətlərinə. Öncədən bildirim ki, qanunla hər bir məmur vəzifəyə gələrkən ilbəil öz biznes hesabatını, varidatını paylaşmalıdır. Yəni, ancaq gəlin görün ki, aylıq maaşı 1000 manatdan bir qədər artıq olan Salih bəyin ailə biznesi şəhərlərə, ölkələrə meydan oxuyur. Adam Nabranda dəbdəbəli, dəyəri 12 milyon olan 40 otaqlı çox mərtəbəli villada yaşamaq arzusundadır. Bu, asandır, asan işdir, yoldaş Salih bəy. Ancaq sizin bu həyatınızdan fərqli olaraq, yollarda həyatı qurban gedən insanlarımız sizin saldığınız bərbad və keyfiyyətsiz yollar səbəbindən həlak olur. Evlə bağlı PIA AS saytı yazır təbii ki, onun yol termini ilə desək, qudronlu, yəni qara-qura işləri keyfiyyətsiz magistrallar və asfaltlar üzərində acı talihlərin əsas səbəbkarıdır. Yolsuzluqları bitməyən Salih bəyin 23-cə yaşlı oğlu Sibhan bəy, tuzbalaların yaşadığı Londonda Camellia House, Queenstown Road 338-də 15-16 mərtəbəli maceralı nağıllara bənzər binada yaşayır. Xəyallardakı kimi bir bina. Burada bir otaqlı apartmanın qiyməti 2 milyon dollardan başlayır. Bu da bizim pulla 3,4 milyon manat deməkdir. Ey cəmat, Sübhan bəy, elitlərin bulunduğu bu binada daimi qeydiyyatda, yəni ünvandadır. Qubanın icra, elə həm də icarə başçısı Ziyəddin Əliyevlə əlbir olub, gəl bir şirkətdə biz quraq, deyərcəsinə Viyana ədliyyəsində 30 min avro Luh nizamnamə kapitalı ilə FN 45-70-17 salı lisenziya ilə SMAN Business Solution GmbH qeydiyyatından keçirirlər və milyonları daşıyırlar ora. Ziyəddin bəy, Sübhan Məmmədlinin atasının keçmiş işçisi olub. Bu Sübhan bəy, o Sübhandır ki, İbizada dincəlməyə gedərkən qoluna 2 milyonluq saat taxmış və onu uğurlatması ilə bir andaca İspanyada gündəmi çalxalamışdı. Səhz küldü qalmaqalları səbəb olan 22 yaşlı oğlanın 2 milyonluq saat taxması ilə maraq mövzusu olmuşdu. Biləsiniz ki, dünyada yalnız 25 adamda olan bu saat Richard Mille markasına aid 5003 McLaren F1 modeli olub. 40 gram çəkisi idi. 40 gram çəkisində idi. Adamın qoluna vurduğu bir saatin qiyməti 2 milyon manatdan bahadır. İndi avtomobilini, təyyarəsini, yaxtasını, yaşadığı imaləti siz özünüz qiymətləndirin. Bakıda Nobel çökür, Babək çökür, Bayıl çökür, Ayıl çökür. Beləcə, Bakının da çökməsinə az qalır. Ancaq adamlar nə yoğurub, nə yapır, hazırca kökə tapırlar. Millətin övladlarının pullarına sahiblənirlər. Xalqa yol çəkməkdənsə, xalqın yolunu kəsən bu beyin sahibləri, sahibləndikləri milyonların üzərində oturaraq özlərini bacarıqlı, milyoner kimi hiss edirmişcəsinə, etdikləri haramlarının əzabını çəkmək yerinə, əksinə, daha da səltənətlərini artırmağın peşindədirlər. Bildirim ki, hazırda şirkət Kaiser, Eberstdorfer, Strage 81-1 VN, yəni Viyana ünvanında qeydiyyatda nizamnamə üzrə fəaliyyət dairəsi daşınmaz əmlak, tikinti və ticarət sahələrini əhatə edir. Ziyəddin Əliyevə dönərsək, bu şirkətdə Ziyəddin Əliyev Çexiyada sahib olduğu AS Service Ener SRO üzərindən 51%-lik paya şərikdir.
bir ölkədən digərinə tramplin edərək Ziyəddin bəy gəlirləri arasında bu cür bağ yaradır. Bax belə. BBC və Yeni Avaz yazır ki, 2018-ci ilin dekabrın 13-də Londonda fəaliyyət göstərən Splento LTD şirkətinin hissələrini hansı pullar hesabına alınması qeyri-müəyyəndir. 18 may 2015-ci ildə fotoqrafiya sahəsində fəaliyyət göstərən şirkət, qeydiyyat nömrəsi də təbii ki 09595739-dur. Londonun mərkəzində EA Street 20 ünvanında yerləşir. Sübhan Məmmədlinin şəriki isə 1981-ci il təvəllüdlü Estoniya vətəndaşı Roman Qirqoryevdir. Deyim ki, şirkətin kapitalı 1.131.779 funt göstərir. Ancaq Londonun ən böyük fotoqrafiya şirkətinə sahib olmaqla kifayətlənməyən Sübhan Məmmədli Avropanın materik hissəsində də biznes qurmaq üçün niyyətə qaplanıb. Bu barədə növbəti buraxılışımızda baş yolçunun çəkdirdiyi yollar, padratçı, subpadratçı şirkətlərlə çıxardığı hoqqalar haqda danışacaq. Niyə elan edilən tenderdə 1 kvadrat metr asfaltın vurulmasını təklif edən şirkətin digərlərinin təklifindən dəfələrlə baha olmasına baxmayaraq onların seçilməsinə dək hər şeyi deyəcəyik sizlərə, dəyərli izləyicilərimiz. 69 metrli tunelin Bakının harasında və necə çəkilərək 69 milyon manata başa gəlməsini də təfsilatı ilə izah edəcəyik sizlərə. Əməli salih olmayan Salih bəyin milyonlara hansı yollarla bu xalqın cibinə girməsi ilə izah edəcəyik sizə. Baş yolçunun ömür yolunun yol əhvalatlarını detalları ilə əksiklərindən, asfaltından, qumundan, şeybelindən, çınqılından, betonundan ta ki atqatlarına qədər biləsiz. Beləliklə, bu merak verilişi yekunlaşmaq üzrədir. Salih bəyin top dağıtmaz biznes imperiyası ilə bağlı verilişimizin ilk hissəsi tamamlandı. Növbəti buraxışımızda adamın geridə qalan çoxsaylı varidatı ilə bağlı nəhəng mülkləri milyonlarla qiymətli olan şirkətlərini sizə təqdim edəcəyik. Bu merak verilişi yekunlaşdı. Studiyada Arzu Sayadoğludur. Kanal 12 izləyirdiniz. Verilişimizi mütləq şəkildə bəyənməyi və paylaşmağı unutmayın. Hələlik.